sən diploma od qoymusan, hə? Bir dəqiqə deyəm, qədirsən, çətirsən, mən başa düşmürəm nəsən, mənim başım belə şeylər götürmür. Onsuz da mən o qızı qoymayacam şirkət işində işləyə. Başa düşürsən, od qoyaram, asla. Bu nədə, hə? Bunun məndən danışığına bax, Qədir, öl yerə git. Bunun ağzından süd iyi gəlir, hə? Malıxı gəlir, bu nədə? Qədir, mən düzü sən inəyin altına girmişdi, süd içim oradan. Süd içim, çək olmasın. Bura gəl. Yandı.